Bu maşını apar bazara. Gör bunu neçə satma bunlar. Ay sen bu hara gedirsən? Bu yaşlı kişini bilmir, xəbəri yoxdur işlədən. İndi maşını aparıb qoyacaqsan bazara, orada baxacaq. Birinci təkəri balacadır, birinci güzgüsü yaxşı göstərmir, rəngi xoşuma gəlmir, hələ birimiz qoyub qiymətini öldürəcək. Bəs neyini? Çox qəşən bir üslub var da. Deməli, bir dənə lalafon nöqtə az saytı var. Maşını qabağını, arxasını, böyrünü, altını, üstünü çəkirsən, qoysan həmin sayta, söz nömrələrini qoysan ora, həmən alıcı tapılır sənə zəngini, maşını satdı, qutardı getdi. Lalafo az saatinin telefonlar üçün pulsuz proqramı da var. Deməli, neyini sən? Bəli. Bəli. Qırmızı rəngdə. Alo, maşına görə zəngirəmsiniz? Əla maşın. Qardaş, maşına söz yox, deyək. Yox, ən narazı. Başı, qalavu atır. Qalavu, qalavu atır. Çay içir. Səbuhi, Çingiz. Mən siz narahat olmayın, mən maşını satdım. Sağ olun.